Salam, siyasətin içində olan, amma onunla maraqlanmıram deyən dəyərli xalqım. Kanal 13-ün efirində bu merangın növbəti buraxılışını izləyirsiniz. Son günlərin media xülasəsi ilə qarşınızdayıq. Başlayaq. Artıq 4-cü verilişdir ki, bu kədərli, hər birimizi utandıracaq mövzu ilə başlayırıq. Neçə həftədir ki, gündəmin əsas mövzusu şəhid ailələrinin ala bilmədiyi qan pulu məsələsidir. Şəhidlərin Allah yanında xüsusi bir məqamı olduğundan, onların sorğu sualsız cənnətə daxil olacağından xəbərsiz olan məmurlar şəhid ailələrinə cəhənnəm yaşadırlar. Hər həftə Milli Məclisdən Prezident aparatına kimi yürüyüş edən şəhid ailələri bu dəfə sahil metrosundan başlayaraq Nizami küçəsi ilə düz Prezident aparatının qarşısına yürüyüş etdilər. Kimdir siz aldadan? Elə sığortada işləyənlərdir oğlum. Elə gitməyəm, sən də mən dedim ki, oraya yığılmalıyam. Belə lazımdır. Həmişə olduğu kimi bu dəfə də polis etirazçıların önünü kəsdi və onların əllərindəki şəhidlərin əks olunduğu plakatları aldı. Sizə nə əsas göstərib əlinizdəki plakatları aldılar? Allah bilmirəm. Nə dedilər sizə? Deyirlər yığışdır. Nəyə görə? Nə əsasla? Plakatlarda da yazmış. Şəhid anasıdır. Dünyaya car çəkin, xaric edin. Cahangir Hacıyevin yolu. Mənim əmrini tanımıram. Mən tanımıram. Şeydə var, YouTube-da var idi, mən tanımıram. Mənim şəhidimi şəhid. Yox, bir verin. Sözünüz varsa, digər yoldaşlarınız Çərşəhər metrosunun yanında. Yönləndirəsiniz o tərəfə, orayla davam edirəm. Mən nə deyirəm? Sizə deyirəm. Yox, başa düşdüm. Sakitsən, yolunuzu gedirsiniz, amma burada bəzi yoldaşlar bir şəkil qaldırırlar. Yəni, onda ki, qaldırmadan sizə xəbərdarlıq elədim. Onun şəhidin şəkilidir. Öz qabağınızı tanınmaz ki. Orada nəsə yazı yox. Öz şəhidin icazə yoxdur, müəllim. Niyə yoxdur? Mən şəhid olanda. Erməni ilə vuruşanda. Bəs onun da demək üzü icazə yoxdur. Siz özünüz də düzgün hərəkət eləmişsiniz. Neyinə qəbul edirlər? Nəsə bir şeydir. Qolunda, əqrəbində şəhidi var. Düzgün hərəkət eləmir. Orada ha. Burada artıq hərəkət eləmir. Təşəbbür ki, mənim yolum buradandır. Gedirəm Prezident aparatına sarı. Və ya da şəhərlər xiyabanına gedirəm. Bu yoldur da. Yolun için çəkirlər. Getmək üçün. Oca indi kimdir qanunsuz hərəkət eləyən? Polis əməkdaşının şəhid ailəsinin üzvünə mən müharibədə olmamışam deməsi etirazla qarşılandı. Olmamışam, sən yuxarıdakılar da olmur. Hansı məmurun balası gedib yuxarı? Sakin, bir mülk dayan 5 dəqiqə. Yollar bağlıdır, prezident işə gelir. Gözləyək 5 dəqiqə. Mən də istəyirəm, mənim prezident bizi görsün da. Nə? Görən əmsə gələn dəfə qatılır. Axırı qabaqsa eşidiləcək bizə. Heç olmasınlar, bizim qabağımızı orada qabağı kəsirlər. Prezidentə qonaq gedir. Etirazçılar şəhid ailələrinin iş tapa bilməməsindən və sosial durumlarının ağır olmasından gileylənirdilər. İşin təhsilinin özü bütün şəhid ailələrinin iş yoxdur. Yox, onlara iş yoxsunuz. Kimin səbəbi yoxdur? Bütün şəhid ailələrinin oturur, hamı iş yoxdur. Deyirlər ki, qanunda verəcək adı. Heç xəbər çıxın, prezidentin ilkini, uşaq azdır. Şəhid ailələrinin əkini. Mən aldığım pensiyanı ailəni dolandırıram. İşsiz uşaq. Gecən sosiala deyirsən ki, səndə vərəsəlik var. Vərəsəlik var, var da vərəsəlik. Sən mənim atamın qolumla düz gəlmir. Sən bir yuxsarsın ki, hansı məmurun çəkdiyimizə düz gəlir. Özlərinin yazılmağı dokumenti, özümdən aldığım dokumenti özümə qaytar verirlər. Madem məktub göndərəcəm rayona, sən hansını göndərmə rayona. Mən buradayım, verim ha. Polislə razılığa gələn etirazçılar elə polisin müşayiəti altında marşrut üzrə yürüşlərini davam etdirib yollandılar prezident aparatının önünə. Şəkilləri qoysun. Oğul, bilirsən o şəkili nəyə görə götürmüşsün? Bilirəm, ana, bilirəm. Ona görə ki, mən bunun qampılısını tələb edirəm. Başqa heçinə yox.
Bir ev olsa ne hükümet əleyhinə söz yazıb götürməmişəm. Ya bir artıq hərəkət eləməmişəm. Başa dönüm oğul. İndi xahiş edirəm. 2-2-3 gedən üzrə şəhər tərəfə. Orada sizi dinləyəcəklər. Problem yox. Maşına mindirib şey, çövbəyə aparmırsınız? Əlbəttə. Yox, yox, yox. İstəyirsiniz maşını təşkil edin. Maşını da gedin. Yox, yox, yox. Öz maşını da aparın. Gəlin, gəlin. Bir də şəkil çıxartmayın, gəlin. Yavaş, yavaş. Bibiləri yola sal, xahiş edirəm. Nənəni yola sal. Prezident aparatının önünə çatan aksiya iştirakçıları Şəhidlər ölməz, vətən bölünməz şüarını səsləndirərək etirazlarını bildirdilər. Etirazçılar şəhid ailələri arasında qoyulan ayrı seçkilikdən narazı idilər və bu haqsızlığa son qoyulmasını tələb edirdilər. Kimin gücü çatır, hansının səlahiyyəti var? Onlar bizə kömək eləsin, biz bu 11 minimizi alaq. Yenə deyirəm, bizim almağımız 11 min söhbəti deyil ki, şəhid ailəsi 11 min verəcək, problemdən həll edəcək, qutarıb gedəcək. Bizim dərdimiz 11 min dərdir, şəhidlərə ayırmasınlar. Əgər bu pulu veriblərsə, hamıya veriblər. Verməyiblərsə, demək, heç kəsə verməyiblər. Qərarı verəndə düzgün qərar verirsin. Hamımıza verirsin, şəhid ailəni ayırmasınlar. Bizim də 11 minimizdə şəhidimiz 11 minlik deyil. Bizim şəhidimizin qiyməti yoxdur. Milyonlardır, biz şəhidimizə qiymət verə bilmirik. 11 minə dalınca çıxmaq, 11 minin dalınca gitmək o deməkdir ki, biz 11 mindən ötürə eləyirik. Yox, bizim şəhidimizə qiymət verirsin. Bizi alçatmasınlar. Ayırmasınlar şəhidləri bir-birindən. Yağışın altında islanan şəhid ailələrini Prezident Administrasiyasının rəhbərinin müavini Əli Əsədovun köməkçisi qəbul etdi. O bildirdi ki, məsələ araşdırılacaq və 2-3 gün sonra cavab veriləcək. Aldıqları cavabla qani olmayan şəhid ailələri etiraz aksiyalarının nəticə əldə olunana kimi davam etdirəcəklərini bildirdilər. 2 günə bir ayını yürüdü. Bir aya yaxın bir kişi. Məsələn, bir nəticə verdi mi? Nəticə vermir. Hamısı deyir, almışız, biz də almamışız, subut da yoxdur. Hamısı da deyir, biz getirir, prezidentdir. Biz ancaq qan pulunda, sığorta pulunda şəhid ailələr, ancaq bizə pul verilmir də belə. Ona görə də biz toplaşmışıq. Davam da eləyəcəyik, heç çəkilməyəcəyik. Sosial Müdafiə Nazirliyində komissiya təşkil olunmuşdur. O dedi, o Himalay Dağlar oğlu dedi ki, biz 20 gün vaxt verin, baxacaq bu işə. Hələ də cavab yoxdur. Nə tər baxırlar işə, hamısı bir yana yanaşır. Şəhid ailələrin görməyə bunların gözü yox. Nə vaxta qədər yığışacaqsınız bu cür? Ölü nə vaxta qədər gələcəyik, sabahda yığışacaq, indi dəyəmişəcəyik, sabahda. İşimiz düzələnə qədər, qan pulu verilənə qədər. Biz pulu alana qədər yığılacaq. Yanıma gəl. Görəsən, müqəddəs şəhid ruhları bizi bağışlayacaqmı? Bu arada, aksiyanın çəkilişi zamanı jurnalistlərin peşə fəaliyyətini yerinə yetirməsinə mani olmağa cəhd edənlər də oldu. Yaxlaşın, gəl buraya. Sən metro tərəfə. Göstər onu. Mətbuat canlı yayımda. Mətbuat canlı yayımda. Təzi göstərməyin mənə. Canlı yayımda. Canlı yayımda təzi göstərməyin mənə. Təzi göstərməyin. Mətbuat. Növbəti mövzumuz da elə etiraz aksiyası ilə bağlıdır. Bu dəfə yük maşınlarının sürücüləri öz etirazlarını bildirmək üçün Nazirlər Kabinetinin və Prezident Administrasiyasının qarşısında aksiya keçirdilər. Bizim dərdimizə əlac eləyən yoxdur Respublikada. Yük maşınlarına qadar qoyun şəhərə girmək qadarlandı. Dünən olmuşu Prezident aparatında Respublika başqayda həmin variantdır. Mən evimə getmək üçün 3 dənə mümkəyə düşmüşəm. Bunları kim edir? Mən gündə evə gündə hər gün 103 manat, 105 manat cərimə verməliyəm. Bu zamanın dərdinə bir əlac eləyən lazım. Xahiş edir, bizi ya qəbul eləsinlər, ya da ki, çıxaq başqa bir dövlətə, köçək çıxaq edir, oraya yaşamaq. Bizə burada şərait verilir. Sürücülər yol polisindən şikayətlənir və buna bir əncam çəkilməsini tələb edirdilər. Onlar bildirirdilər ki, özəl daşıma şirkətlərinə günün istənilən saatında istənilən marşrut üzrə hərəkət etməyə icazə verilir, amma onlara yox. 166-dır, qardaş. 188-dir, o 20-19-dur, 19-20-dir, nəhəlsə beləsə. Onların hamısı çıxır, furalar çıxır. 12 metrəlik maşınların hamısı çıxır yola.
bir dəqiqə çıx. Burdan Şahidlər xiyabanından yuxarı çıx. Ondan hamısı 12 metrəli maşınlar gedir. Çünki niyə Ramiz Zeynalovun maşınlardır? Onun qohumların maşındır, ona görə gedir. Bizim maşınlar 6 metrəli, 5 metrəli maşındır. Ramiz Zeynalov kimdir? Respublika qayısı. Aha. Respublika qayısı, general. Onlar maşınlardır. Şimdi onlar niyə çıxır? Yaxşı, onlar da çıxmasın da. Onlar niyə çıxır? Bizim 6 metrəli maşından yığıb 5 qurtaqda, 3 qurtaqda yığırıq. 3-10, 4-10 günlə biz çıxa bilmirik. Mən getməliyəm Pir Allahıya deyək ki. Dərməcül bazarından çıxıb, mən necə getməliyəm? Etirazçılar bu yükdaşıma şirkətlərinin Respublika Dövlət Yol Polisinin rəisi General Ramiz Zeynalova və onun qohumlarına məxsus olduğunu bildirir və bu ayrı seçkiliyə son qoyulmasını tələb edirlər. Qardaş, əgər onun deyilsə, qardaş, onun deyilsə, yaxşı o maşınlar da işləməsin da. Aşağı dönüm, o da işləməsin da. 166-188 şəkildə bir dəqiqə zəng eləyirəm sənin yanında. Şəhərin Liboy bir toçkasına furasını gətirdirim. Zəng eləyim, gəlirlər. Gecə gündüz fərqi yoxdur. İstədiyin tonajda yıx, harada istəsən sür get. Kəmənin maşında boş otur, çıx yola, çıxan kimi şapbaşara görəsən, SMS-lər nətər gəlir. Qardaş, buna bir çare eləsinlər da, belə olmaz abi. Dünən getmişik, Ramiz Zeynalov bizi qəbul eləmir. 10 nəfər sarı içəri, 10 nəfərlə 1000 dənə şofir var. 1000 dənə şofir. Ha qardaş, 10 qorucudur, çıxmalıdır qardaş. Hamının fikrini öyrənməlidir. Qardaş, çıxsın, xahiş edirik. Çıxsın, hamının fikrini bildirsin. Etirazçılarla görüşən Dövlət Yol Polisinin şöbə müdiri Vaqif Əsədovun verdiyi cavab sürücüləri qane etməsə də, Hacıbalı Abutalıbovun gəlişi hər şeyi dəyişdi. O, dərhal aidiyyatı qurumla əlaqə saxlayaraq vəziyyəti öyrənməyə çalışdı. Protokol var idi Abi Şərhov tərəfindən ki, 8-dən sonra, bir də 8-dən 22-ə kimi yük maşınları girə bilməz. Müəyyən də hissəsinə icazə verilib, müəyyən hissəsinə yox. Bu toys ayrı seçimidir. Bunlara 26-sına qədər heç bir protokol yazılmıyor. Bu ayrı 26'sından bakışlar tutacak. Bunu kim yazdı bilmiyorsa. Kim dedi? İndi öğren deyine de dakik tez. Hayş edirəm. Çünkü cemaatin içindeyim ona göre. Özünə məxsus aforizmləri ilə seçilən Hacıbala müəllim istədiyi cavabı ala bilmədiyindən əsəbləşərək bu dəfə də dediyi bir cümlə ilə gündəmə damğasını vurdu. Hacıbala müəllimin qabağınızda ax çörək yeyib, qara çörək yeyənləri düşünmürsünüz deməsi etirazçıların alqışları ilə qarşılandı. İzahlar verildi, qəbul olundu ya yox? Qəbul olunmuyor. Qəbul olunsaydı bura gələrdilər Nazirlər Kabinetinə. Neyi araştıracaksın ya? Derhal söylüyorsun. Senin görüm 26'sına kimin? Hiç de eylememsin. 26'sına bu yana eylemsin. Cemaat da bilirsin. Bilirsin. Kabağımızda ak çörek yiyiz. Kara çöreği yiyenler düşünür. Allah cevap olsun. Daha sonra Hacıbalı müəllim bədxərclik edərək, lazım gələrsə hər kəsin cəriməsini özü ödəyəcəyini bildirdi. Bildirdi mən dedim. Belə olmasın ki, mən deyəməm. Protokollardan başlayaq. Yerə qoymalı. Nə qədər eləyib mən deyərim. Amma daha cəmaatı. Keçək növbəti mövzuya. Hardasa 17-18 yaşım olardı, xırda ticarətlə məşğul olurdum. Rəhmətli atam elə hey deyirdi ki, oğul, bu ticarətin başını burax, çalış, çoxlu dil öyrən, vaxt gələr, gərəyin olar. İndi peşmanam ki, vaxtında atama qulaq asmadım. Qulaq assaydım, indi Elmar Məmmədyarovun nə demək istədiyini anlayardım. Çox istifadə edən adam vardır ki, bəs beynəlxalq hava limanları, Həs var deyil ki, əksəriyyəti yolum dünyaya gedəndə Bakı ilə İstanbul arasında ən belə yaxşı trafik var və çox faydalıdır, çox rahatdır və bu yeni havalimanı ilə bizim... İstanbulda 3 ölkə nazirlərinin toplantısında çıxış edən Xarici İşlər Naziri iş gördü, amma gördüyü iş çox xarici oldu. Birgə bəyanat qəbul elədi, sağ olsun həm İran, həm Türkiyə, indi Mövlud bəy söyləmişdi, ilk növbədə Azərbaycan üçün. Ən böyük problem olan bu Ermənistan-Azərbaycan Dağlı Qarabağla
naşiyəsi ilə bağlı və burada bu bəyanatda açıq şəkildə bəyan olunur ki, beynəlxalq hüquqa malik olan bütün hamısı qərarların üstündə olan, o cümlədən ərazi bütövlüyü, suverenliyi, beynəlxalq... Elmar Məmmədyarovun bu çıxışı cəmiyyətdə çox danışıldı. Deyəsən, xarici dil bilməyən tək mən deyildim. Çox insan mənim kimi valideyn tövsiyəsinə qulaq asmayıbmış. Regionda nə qədər konflikt çox olsa, o qədər də inkişaf üçün də təsir göstərir. Deyə bilmərəm ki, tam 100% həll olunub, amma xeyli məsələləri o baxımdan enerji ya transport nəqliyyat məsələləri bu gün də müzakirələdik, daha da inkişaf etdirilib. Bilirsiniz, bu cənubla şimal artıq belə bir nəqliyyat dəhlizi prezidentlərin səviyyəsində müzakirə olmuşdu, xarişlər nazirlərin səviyyəsində müzakirə olmuşdu. Əşi, o qədər qəliz danışırsan ki, bilmək olmur ki, nedir sən? Mən özüm Tarix Nadir kitabını yarısına qədər oxumuşam, amma sənin dediyini anlamıram. Bu bilsavadlar hardan başa Elmar Məmmədyarovun atası oğlunun bu çıxışına bəraət qazandıraraq belə deyib. Hər gözəlin bir eybi var. Azərbaycanca təmiz danışa bilən o qədər əclaflar var ki, deputat Vahid Əhmədov Elmar Məmmədyarovun atasının sözləri ilə razılaşdığını deyərək nazirə dəstəyini bildirib. Deputat demişkən, millət vəkili Zahid Orucu Milli Məclisdə əməlli başlı gözüm çıxdıya salıblar. Ayrı-ayrı vaxtlarda onun spiker Oktay Əsadovla mübahisələrinin şahidi olmuşuq. Sən temadan danış, gündəlikdən danış. Hər dəfə bir şey çıxardırsan, bəs deyil. Sən nə reaksiya edirsən? Qulaq as, qabiliyyəti, özü qabiliyyət tapar. Danışdın, səni də başa saldıq. Danışdın, səni də başa saldıq. Başa düşmüşsən öz içində. Qulaq as. Sən ucu həddi çıxırsan, özü aparmağı doğrudan bacarmışsan. Sən qulaq astım, mən də sözümü dedim, yerindən də danışma. Yumuşaq formada dedim, fikrimi dedim. Sən öz fikri dedin, qulaq astım. Fikir deyən də sən də qulaq as. Özü də bu xasiyyəti bırax, yerindən danışma, xahiş edirəm. Neçə dəfə demişəm. Lazım olar, təkrar söz alarsın. Parlament üzrünün başı salanda başa düşməyən də gərək başqa olur. Mən də sənə söz verməyəcəm, sən də cavab verməyəcəsin. Mən də qulaq as, söz güləşdirmə, sən deyəsən, söz deyəndə... Sənin çox güclü ideyaların var, görürəm, mən sənə izləyəm, başa düşmədim. Keçirik növbət məsələyə. Bu dəfə də ənənəyə sadiq qalındı. Çıxışına çox danışırsan replikasını atan Yevda Abramova cavab verən Zahid Oruc, yenə də spiker Oktay Əsədovla üz-üzə gəlməli oldu. Ancaq bu məsələ ilə əlaqədar, bu məsələ ilə əlaqədar fikirləri hər bir hakim öz mövqeyində mən anlamıram, nə baş verir? Sizin hər biriniz bu və ya digər formada, kuluarlarda hansısa bir hakim ədalətsizliyindən danışırsınız. Hansısa bir problemin sizə müraciət olduğundan danışırsınız. İndi narazılığınız nədən ötürüdür? Buradan çıxan kimi hansısa bir hakim axtaracaqsınız da? Nəyə etiraz edirsiniz ki? Yəni, 5 məsələdir, ondan sonrakıları da hamısını 15-20 dəqiqə qutaracaq. Ayın ikisində iclasınızı bir saada başa çatdırıb, nə edəcəksiniz ki? Mən bu fikirləri hüququm olaraq söylüyorum, hörmətli Yevda müəllim. Sizə də böyük hörmətim və ehtiramım var. İmkan verin, sözümüzü deyək. Gəlmək istəmirsiniz, gəlməyin də iclasa. Zahid, sən öz çıxışı davam elə, cəmaata dərs keçmə, xahiş edirəm. Sözü dedim, bir kəlmə uzatmaq lazım deyil. Çıxışı qutar. Deputatlar Milli Məclisdə elə boş-boş oturub heç nə eləmir sözü, deyəsən deputat Tahir Kərimlinin qulağına çatıb və o nəsə eləmək qərarına gəlib. Gəlməyinə gəlib, amma bu qərar o qərar deyildi. Milli Məclisin himnlə başlamasını bilirik. Tahir Kərimlinin də himnlə başladı, amma himni oxumaqla yox, onda qüsur axtarmaqla. Xeyir söyləməzə dedilər, xeyir söylə, dedi ki, bəlkə getdim, qayıtmadım. Ay Tahir müəllim, kaş elə boş-boşuna oturardınız, amma himnimizə əl uzatmazdınız. Xahiş edirəm, bu himnlə bağlı məsələdə bir qədər agresiv yanaşılmasın məsələyə. Çünki bəzən burada müəyyən dəyişikliklər, təkliflər olur və bu süngünlə qarşılanır. Mən uşaqlıqdan, heç müstəqil qurmaqdan öz balalarımı məcbur edirdim ki, bu himn oxusun. Yəni, mənə xahiş edirəm, kimsə irad tutanmaz ki, bu himni istəmir. Amma
açığın deyək. Bütün himlər 2 dəqiqə, 2 dəqiqə yarım, bizimki 4 dəqiqə. Artıq və minor janrında. Bu mərsiyə deyil axı. Biz himnimizi sevirik. Xahiş edirəm, dəfələrlə deyilib. Bunun həzmini azaltmaq lazımdır. Bunun necə başqa dövlətlər, Türkiyə, digərlərində var. Çox bir əzəmətli bir himnə çevirmək lazımdır. Üzeyir Hacıbəyov eyni zamanda Sovet, Azərbaycan Sovet Respublikasının himnini hazırlayıb. Açığın deyim, o bundan daha şaqraq idi. Daha cazibədar və nikbin idi. Burada o qədər minor notlar var ki, mən bunun üzərində xahiş edirəm bunu. Bu indi mən o qədər başım çıxmır. Baxmayaraq övladlarımın üçün musiqini qutarıb, heç onlara da göstərməyə lazım bilmədim. İndi burada notlar var. Mən də Fazil bəy demişəm, baxdım bir şey anlaya bilmədim. Mən ona görə də mən bir xahişim, yəni yekun olaraq ümumiləşdirirəm. Birincisi, himnin həzmi azaldısın, yoruculuqdan xilas olsun. İkinci, bu bədbin notlar götürsün və nikbin notlar orada olsun. Təşəkkür edirəm. Himnimizin səslənmə vaxtından xəbərsiz olan 2 dəqiqə 13 saniyə əvəzində 4 dəqiqə deyən onu mərsiyə bənzədən Tahir Kərimlinin bu fikri cəmiyyət arasında əməlli səsküyə və mübahisələrə səbəb oldu. Himnin vaxtının qısaldılması təklifi isə ən çox gənclər arasında hiddətə səbəb oldu. Mənim fikrimcə qısaldılmamalılar, çünki əvvəla hörmətsizlikdir. Çünki Əhməd Cavad vaxtı ikən sözləri yazıb, Üzeyir Əcbəyev də yəni, bu sözlərə aid musiqini yazıb. Yəni bu opşi ümumi 4 dəqiqə çəkirsə, onun qısaltmağa ehtiyarları yoxdur. Yəni mənim fikrimcə düzgün deyil. Necə də var, elə də qalmalıdır. Əlbəttə ki, razı deyiləm. Çünki himni yazıblarsa vaxtında musiqisinə sözlərin müəyyən bir vaxtı nəzərdə tutulub, bu da hörmətsizlikdir. Ən azından mahnını yazan müəlliflərə. Tahir Kərimli anında cavab verən deputat həmkarı Fəzal İbrahimli bu cür məsələlərlə oynamaq olmaz dedi. Himlə bağlı burada düşüncələri gördüm. İndi yorucu olduğu, uzun olduğu haqqında da fikir var deyil. Himnin mahiyyəti dərk olunmalıdır. Himnin birinci hissəsində təqdimatdır, ikinci hissəsində keçilən yola nəzərdir, üçüncü hissəsində arzu, xeyir, duadır, dördüncü hissəsində isə ehtibatdır. Siz fikir verin, Azərbaycan, Azərbaycan, ey qəhrəman övladın, şanlı vətəni, səndən ötürü qan tökməyə cümlə hazırıq, səndən ötürü can verməyə cümlə hazırıq. Üç rəngli bayrağınla məsud yaşa. Bu, bir Azərbaycanın təqdimatıdır. Bu, hansı ölkədir? Bu, elə bir ölkədir ki, bu qan töküb əldə etmişik. Hazırıq bunu, bunda necə dəyişiklik etmək olar? İkinci hissədə, minlərlə qan qurban oldu, sinən hərbə meydan oldu, hüququndan keçən əskər hələ bir qəhrəman oldu. Buna necə nail olmuşuq? Hər bir insan qəhrəman olub, bu, bugünü yox. Sabahı da və dünəni də əvəz eləyir. Bu yazılan vaxtında Mars soyqırımının qırğınları nəzərdə tutulmuş ki, minlərlə can qurban oldu. Bugün isə şəhidlərimizin də ruhu bura qovuşur. Üçüncü hissədə dünyada varmı elə bir himdə ki, millət, xalq canını qurban eləmək ifadəsini ortalığa qoysun? Ana, valideyn yalnız öz övladına canım qurban deyir. Arzu var, istək var. Ana deyir, səni xoşbəxt olasan. Burada da deyir, sən olasan Gülüstan, sənə hər an can qurban. Sənə min bir məhəbbət sinəmdə tutmuş qərar. Dördüncüdə isə bir etibar var, gəncliyə bir vəsiyyət var. Namusunu hifz etməyə, bayrağını yüksətməyə cümlə gənclər müştaqdır. Bunun harasını çıxartmaq? Bir dəqiqə, bir an, bir saniyə ayaq üstə durmaq nə qədər yorucu görünür? Toxunmaq olmaz belə şeylərə. Bunlarla oynamaq olmaz. Adları dəyişmək olmaz. Millətin, dövlətin tarixi talihində müqəddəs bir möhür vurulub bunlara. Ona görə xahiş edirəm, bu məsələlərdən yan keçin, başqa məsələlərlə oynamaq olar. Ey şanlı vətənin ondan ötürü can verməyə hazır olan, ondan ötürü qan tökməyə qadir olan qəhrəman övladları, məsud yaşa dediyimiz üç rəngli bayraq da, bizim qurur mənbəyimiz olan sinəmizdə məkan tutmuş himnimiz də bizə Azərbaycan Xalq Cümhuriyyətinin əmanətidir. Əmanətə xəyanət etməzlər. Axı Azərbaycan uğrunda hər şeyini qurban vermiş cümhuriyyət qurucuları, hüququndan keçmiş qəhrəman əskərlər, indi ailələrinə hörmətsizlik edilən müqəddəs şəhid ruhları bizi bağışlamaz. Keçmişimizə hörmət edib, gələcəyimizi qorumaq arzusuyla özünüzə yaxşı baxın.